Cəmaatın əri dünyanı qazanır. Ailəsini ovucunda saxlayır. Bizim isə uşağın 3 ayda ağzına ət dəymir. Məktəbə də cırcındır da gedir. Oyandı uşaq, yavaş danış. Oyansın da. Göy uşaq bilmir sən nə zibil olduğunu. O gün mənə deyir ki, mama, cəmaatın atası normal işlə məşğuldur. Niyə mənim atam klonluq eləyir? Yalan danışma, mənim oğlum heç vaxt elə söz deməz. Mən ona baş salmışam. Nə işlə məşğul olsan o, fərqi yoxdur. Əsas halallıq olsun. Nə halallıq? Nə halallıq? Halallıq dünyasıdır. Halallıqla iş görənlər var. Bir mənə bax. Bir mənə bax. Ədə bir bax da mənə. Samali qaçqınlarına oxşuyuram. Halallıq. Daş düşəydi sənə gəlin. Başına. Anam deyirdi də, yazlıq arvat deyirdi də, qulaq asmadım. Deyirdi, bu zırramanın nəyinərə gedirsən. Heç pul da qazanmır, işləmir. Kül ağlıma. Nəsə inanmadım. Dedim, vaxt gələr, hər şey yaxşı olar. Biz də cəmaat kimi yaşayarıq. Mən öz sevdiyim işlə məşğulam. Sən sevdiyin işlə yox. Bu xarabaya pul gətirəcəyin işlə məşğul olmalıydın. Heç olmasa, qonşumuzun ərinə bax da. Bax, bir arvadı necə saxlayarlar. Qırqızılı göz çıxardır, əyni, başı. Gəzməyilərdir ki, gündə bir rayonda. Amma mən qaxılıb qalmışam bu dörd divarda. Nə gedən var, nə gələn var, qapımızı da heç kəs açmır. Mən səhər tez durmalıyam, Gərə durmalısın, cəhənnəmə durmalısın. Bəlkə durum sənin üçün çay dəmliyim. Sən narahat olma, mən özüm durub çay dəmliyib içərəm. Qoşu, sabahın xeyir. Sabahın xeyir. Üskütsün. Hə, fikirliyəm, bağışla. Necəsiz, neyiniz? Uşaqlar necədir? Nigar bacı necədir? Yaxşıdırlar. Uşaqlar elə axşam sizin səsi oyamışdı. Bacının səsi yaman möhkəm gəlirdi ha. Hə, uşaq məktəbdə biraz nadicdə eləyib, onu sütə qışqırırdıq. Uşağın səsi gəlmirdi axı. Hə, sütə qışqırırdım oğlum. Hə, uşaqdır da fikir vermə, qaçacaq da, oynayacaq da. O mənimki var ya, balaca oğuraş. İmkan ver, bütün gün üst qapının üstündə gəzsin. Ha, Allah saxlasın hamısın. Amin qoşu, amin. Qoşu, balaca demiş. Bizim uşağına gün olacaq bu yaxınlarda. Ömrümü də xarab eləyib ki, klon, klon. İstəmə də səni çağırım. Gəl, bir dənə məclis rukovatı elə də orada. Hələ əmsindən padarka olaraq. Padarkanı saxla özü və padarka lazımdır. Haqqın nədir verərik. Dostum, arvad məclisidir. İstəməm qıraq adamı buraxım oraya. Gəl özün. Şivin adı nədir? Klonluğu da ölür. Elə klonluğu. Güldür bizimkiləri. Bizimkilər də gülsün də. O danışarıq inşallah. Mən tələsirəm işə gedirəm. Get, get. Sən vacib işlərin var. Get, qonuş. Sağ ol. Görüşərik. Qonşu, bu normal işlərdə yorulmayasan deyirlər adama. İşin avanda olsun deyirlər. Sizdə nə deyirlər? Bizdə müştərin insan olsun deyirlər. Heyvan yox. Güzel anlama.
Mən bu evdə kişinin vitvası onunla var bir dənə. Yaxşı görək də Qurbanov. Cəmaat çöldə dilənçilik eləyir. Heç olmasa bizim işimiz var. İşimiz var. Sənin xəbərin var, dilənçiyə bizdən daha çox hörmət edirlər. İndi bildim də, hər işdə bir çətinlik olur da. Bizim də iş belət də çətindir, neyiniyik? Amma düzdür. Nə çöldə hörmətimiz var, nə də evdə. Nə olub yəni? Heç. Allah, sən dur dosya geydin. Administrator gəlib baş beynimizi xarab eləyəcək indi. İndi onun başı qarışıb ət oğulamaq, kef elə. Görən olmadı. Allah yox, sən öl, boynundan açıldı, düşdü, ruhu da incinə deyəcək. Nə qədər qiymət olur, qədər bunun bugün? Allah, bunu yoxdursa, yoxdursa bir 2-3 min qiyməti var da. Ağrama, kef dəyəkən. Ver mən onu. Nəyi qaqaş? Əlindəkini. Qaqaş, bizdə heç nə yoxdur. Get kolonluğu verə. Sadiqə gedir, uşaqlar gözləyir. Gözə gedir. Hə, dostuva qulaq az. Get kolonluğu verə. Kişinə qarışmasın. Oğraşdığına baxdın, kişi olub. Hə, deyirəm ki, işinlə məşğul. Bu biddə mən kişi görəcəksən sən. Səpi ver bura. Sənə dedim ki, bizdə... Hə, bir dəqiqədir, yəni. Qaytarmıram, kolonluğu. Ay, qanovu silərsən. Səni deyən, ay, sənin var yoxmuş, gözləsən. Qardaş, vur. Su gətir. Gözlə özümü, özümü dur, qız, özümü dur, qız. Dur, dur. Maqla, yəni o olsun dedi, ha? Yox, yox. Sordu, cındır. Deyə itdi. 100% uğradılar. Yox, ay Sülfiyə, kim uğrayacaq boyun bağlı? Yəqin oynayanda boynundan düşür. Ay, qız, hardan mən buldum ayağı administratı? Bu xarabanın yiyəsi yoxdur. Xanım, bu sizindir. Ay, mən də bayaqdan bunu axtarıram, çox sağ olun. Elə bildim, uğrayıblar. Uşaqlar! Gəldi, getirdi də. Ola bilsin ki, özü oğlayıb, sonra görür ki, məsələnin üstü açıldı, sonra da getirdi, verdi. Mənim səhvim olsaydım, onu çoxdan tutdurmuşdum. Yox, heç, o hələ kişi yoxşamadı. Heç nə kişiyi, onda kişi sifəti var. Salam, siz Elşənin atasısınız? Hə. Olar mı 5 dəqiqə söhbət edin? Olar. Eşən, sən deyəm mənə, buyurun. Bilmirəm necə deyim Sadiq bəy, amma hamı oğlunuzdan şikayət edir. Nə olub axı? Çox tərbiyəsiz sözlər danışır. Mənə elə gəlir ki, həyətdə oynadığı uşaqlardan öyrənib. Nəzarət etsəz... Xanım, siz narahat olmayın. Mən özüm oyla danışacağım. Eşən. Nə deyirdi o? Səndən şikayət edirdi. Anışır da boş-boş. Məktəbdə söhür-söhürsən. Göməlində söhür ki. Dərslərin necə gedir? Məllim də yenə bir kama sapşırıq verib, bezmişəm işi. Gələcəyin üçün oxumalısan. Papasan ki, oxuyub neynəmsən. Nə olsun? Yaxşı oxuyub, yaxşı yerdə işləyən insanlardan nümunə götürmək lazımdır. Bəlkə mən də gələcəkdə bir yaxşı iş tapdım. Bu müvəqqət çətinliyidir. Hava, qutar da sən sana. Qırmızı diplomla üniversitet qutarmısan, amma hələ klonluq edirsən. Cəmatın atestatı yoxdur, pul qırır. Gələk mən də məşrəmin başını bıraxım. Sənə oxuyan yaxşı. Papa, mən sənə oxuyamayacam. Mama elə düz deyir. Sənə kimi dırnaqarası kişi olmaqdansa, Əhməd əmi kimi əsr kişi olacaq. Rədd ol evə.
Eşidirsən? Mən bugün gec gələcəm. Ola bilsə heç gəlməyim. Cəhənnəm ola, buna bax. Çox güzel ağzımsan, heç gəlmə. Yaxşı, siz yatın. Demişdim, ala sənə var ya, xoy balası. Eşdi nə? Çek, çek, dərindən çek. Qorxma, çek. Ata. Neysən burada? Mama deyir ki, sən həyətə düş, mən sağlığında gələrsən. Ata, nə olub? Ata. Əbinin də verdiniz, yəni düşünmüşəm. Koşu, sap koşu, sap koşu, koşu. Sen hele hele, koşu. Ya sen öyle değilsen, koşu, koşu. Ara git, kopsak et. Sənə kimi dırnaq arası kişi olmaqdansa, Əhməd əmi kimi əsəl kişi olacaq. Heç olmasa, qonşumuzun ərinə bax da. Bax, bir arvadı necə saxlayarlar. Get kolonluğu verin.